Əmirli rayon sakini Mirhasil Məmmədov kanalımız vasitəsilə koronavirus pandemiyası ilə mübarizə aparan həkimlərə və polislərə minnətdarlığını bildirib. O, həmçinin karantin rejimini pozaraq saxta sənədlər vasitəsilə əhalinin çölə çıxmasına pisleyib. Mirhasil Məmmədov pandemiyadan istifadə edib süni qiymət artımı edən dəllalları da kəskin tənqid edib. Əmirli rayonunda yaxşı nə tər deyir, rejim yaranıb polis ermiş tərəfindən həkimlərimiz qulluqdadır. Sağ olsunlar. Bütün Azərbaycan həkimlərinə öz minnətdarlığımı bildirirəm. İmişli rayonunun həkimlərinə də öz dərin minnətdarlığımı bildirirəm. Bütün orqan işçilərinə, polis işçilərinin hamısına Allah uzun ömür, can sağlığı versin. O cümlədən İmişli rayonunun polis şöbəsi də öz qüvvəsi ilə işləyir. Evdə qal, evdə qaldı. Amma ona baxmayaraq indi nə qədər olmaya müəyyən bu qiymətlər var, süyny qiymətlər özlərindən qiymət də artırırlar. Buna da nəzər salsınlar. Bir də ki, müəyyən casoslar var ki, heç bir yerdə işdəmir, heç bir yerdən gəliri yoxdur. Təsəvvürü götürün ki, bir 20-30 nəfər mənim özümə şəxsən müraciət edib ki, yəni yardım verilərsə bizim adımızı qeyd eləməyi unutma demişəm, narahat olmayın. Maraqlanaram, görüm harda var kim verərsə, yardım paylayarsa, o səyahət sizi salarım. İmiştər rayonunda bir neçə ailə tanıyıram ki, yəni yoxsuz vəziyyətdə yaşayır. Biri öz qonşumdu, Fəhlədin adlı bir idi. Yəni heç bir iş gücü yoxdu, gəliri yoxdu, xəstədir. Çox ağır xəstədir, gəliri yoxdur. Yəni biz özümüz idarədə yaşayırıq yaşamağımıza şükür Allahın bəyəldiyinə. Yəni nə tədirim. Allah var, rəhmi də var. Bir də ki bu saxta sənədləri yığışdırsınlar, ondan sonra bu yalan yerə vaxt alırlar, sənəd düzəltdiriblər hara getməyə, bu şeyləri də yığışdırsınlar, bunu da qabaq alınsın. Yəni baxırsan, görürsən ki, hər bir şey saxtadır. Də, ücə buna da saxtaçılıq yaranıb ki, uje saxta işlərə əl atırlar. Saxta e, sənətə əl atıb biri sənəd düzəltdirir, hara gedir saxta işlə. Qarşılığında bunu da qabaq alınsın.